Buyurun. Mən vaxtı öldürməyim, buyurun lütfən. Buyurun, kəsildi. O birisə də keçəcək, keçəyib yoxdur. Bəli. Bağışlayın, işıq bel sönməs. Bəli, işıq bel sönməs yazır, eşidə bilmədim. Buyurun lütfən. Gününüz xeyir olsun. Hər vaxtınız xeyir olsun. Məndə bu dedi, e, bildiq yaradacaq simgəni, bu əlaməti millətimizə e, uğurlu və muvaffaqiyyətli günlər gətirəcəyini arzu edirəm demədiram ki millətimiz eee bu simcə ətrafında, bu əlamət ətrafında ki birləşdirici görünür, bu xalqı bir birliyə doğru yönəltsin, aparsın və xalqımız eee bu simcə altında bir-birini eee doğru götürməyə, bir-birini anlamağa çalışsın. Yəni biz qabaqsa da bu bayraq ətrafında çatışmalar gedirdi. Bu olsun da olsun nə mən də bəzi şeylər yazdım müxtəlif millətlərin nəzər ayrıldığını və nəzər lazım gəldikdə ayrı-ayrı özlərinin simçə yattıqlarını və hətta ə, bayraq məsələsi ə, millətin milli məclisinə aid olduğunu yazdık. Ancaq dedik ki, əgər gərəkirsə ə, millət yəni bir qruplar, bir təşkilatlar ki, ə, bölünmüş millət oğulları olaraq ə, bir dəna özlərnə simsiz seçdilirlər. Bu da heç faciə deyil, seçə bilərlər. Ancaq bunlar bir anlaşmaya, bir uzlaşmaya varmalıdırlar. Bəli. Yəni yoxsa dərəbəyliklə hər kimsə özünə bir əlamət götürsün deyilsin. Bunlar milləti birləşdirər deyil, millətlərsini taxtalar, bizim bildiyimizə, dirdiyimizə dərəcə gətirər. Ondan yana da umarız ki, bu ə e, birlik yaradıcı e, Simca İstanbul xalqımıza xoş gəlirsin. Bu e, simyani, bu əlaməti millətimizə və bunu e, təşkil edən təşkilatlara uğurlar arzu edirəm. Çox, Çox sağ ol. Çox sağ olun Şixbək, sağ olun. Biz güneydən 6-7 telefon var. İcazə veriyəcünü qəbul eləyək. Üstdən artıq qəbul eləməyə də mümkün olsa e Çox vaxt hər halda biz bir yerdə kəsməliyik. Cündeydən nömrə yoxdur. Nömrəsiz Cündey buyurun düzdən. Sonra 2 3 alacaq. Nömrə buyurun Cündeydən. Eşidirəm sizi. Bəli, buyurun Cündeydən. Azərbaycan. Buyurun. Alo. Buyurun, buyurun. Alo bizdən. Buyurun. Alo. Buyurun. Alo. Buyurun, eşidirəm sizi. Bəli siz aziz qızalman qatilədin ağa buyurdu ki ustad e, diyor kitabdan televizor oxuyaq rəcib oğul isin söhbətidir biraz göz deyin lütfən siz biraz göz deyin bir yerə bir yerə sual siz biraz göz deyin vaxtımız yoxdur axırda danışarıq nömrə güneydən nömrə 2 buyurun lütfən hallo buyurun lütfən salamlayın salam bizdən xoş gördük Nasıl? buyurun hər vaxtınız xeyir olsun sağ olun Yorulmayasınız. Sağ olun, buyurun lütfən. Mən bu bayraq Çüdün bayrağı bütün Azərbaycan milli hərəcatında çalışanlara milli təşkilatlarına təbrik edirəm. Sizə də de yorulmayasınız deyirəm. Sağ olun. Bu bayrağın ümidümlü də çəbi birlik bayrağı və bu Çüd olsun bir təşkilatlara, bir-arə cəmlə, bir işlər görmək üçün Sonunda bir şeir isteyirəm oxuyum. Buyurun. Bir çövärçin kimi dən sizləmişəm, bülbüləm yazda sənə sizləmişəm. Əsdən şanlı şərəfli elidim, zülməqanşı, amantsız elidim. Zirvəsi çənli dumanlı belidim, indi müddətlik sənsizləmişəm. Səndə ərdəmli ərenlər yaşamış, səddərə babəçətənlər yaşamış. Dərdimin yox adı, unvanı desəm, eylətə daldırar insanı desəm, başqa bir sözlə bu mənanı desəm, öz diyarımda vətənsizləmişəm. Dətməni yandırır amma o yox, odur ağzımda, həyatımda da yox. Demirəm dətlər içində adı yox, deyirəm mən belə mənsizləmişəm. Ey mənim məlliyim, imdadıma eyd, bizdə gəl, mənlə qoluş dadıma eyd. Yorulmayasın deyirəm. Çox sağ ol. Çox sağ ol, çox xeyr olsun. Çox sağ olun, çox təşəkkür edirik gözəl şeirinizdən. Güneydən nömrə 3 sonra icazə versəz daha telefon qəbul elənməyəc. Güneydən nömrə 3 buyurun lütfən. Salamu alaykum. Salam bizdən. Gedəs xeyr olsun. Hər vaxtınız xeyr, buyurun lütfən. Elə bu türk azərbaycanlı həm vətənnəmanə və deyəm. Bən Zəbəb Təbriz deyirəm bu bağdaşı bu kanal üçün də hərəm üçün biz də bu bizim türk qardaşlarımız gedirlər faşistanlara fas danışmasında. Hə. Hər yanda türk çoxdur. Çünki o türklər də əsləri ilə fas danışırlar. Mən özüm şəxsən Tehran, Qoma məscədə hər yerdə məndə fas danışmıram. Koddan türk danışıram. Və problem çıxmır. Həm türkü danışır el orada. A. Türk yox, çox əksərəm lakin türk danış danışırlar özlən parteliplə amma biraz zorla qoyanda düş danışırlar. Bəli. Bəli. De. Doğru. Deyəsən zəncirləmişdim dedim. Maşınların da ağzına yazarlar ana yurdum Azərbaycan. Hıh. -hı. Doğrudur. Çox sağ ol. Çox təşəkkür edirik. Məmnunuzuzdandır. Elə biz də ana yurdum Azərbaycan sözü ilə də telefonlara son qoyacağıq əziz vətənlər qəha telefon mənli olsa vallah qalaram 2 saat oturaram. Nə olar ki 3 3 saat 4 saata yaxın da oturmuşuq, 2 saat da oturarıq, 3 saat da oturarıq. Amma hər halda bu verilişi bir zaman kəsmək lazımdır. Bilirəm çox adam zəng eləmək istəyir, indi də hələ telefonlar durmayib. Amma ə, sonraya saxlayaq bir qismətində. Gələcək proqramlarımızda olacaq. Fikirləriz varsa yazın, məqaləz varsa yazın qırmızı bayrağımızın haqqında, qızıl bayrağımızın haqqında bunu yayılmasına kömək eləyin. Bura Gunas deyə telefon eləmək çox yaxşıdır, amma ondan daha mühüm bu bayrağın yayılması, millətimizin oyanmasına kömək eləməyiniz. Daşı divarı hər yeri qırmızı, al-alvan rənginə çevirmək, bu qırmızı dalğanı həqiqətən millətin sinə götürmək, millətin içindədir əlbəttə, onu daha da gücləndirmək lazımdır. Onun üçün də mən təşəkkür edirəm Zəngizdən ə amma ə, hər halda biz verilmişimizin sonuna çatdığımız üçün elə ana yurdum Azərbaycan sözü ilə də verilmişimizi qutarırırıq. Bizimlə olduğunuz üçün sağ olun, salamat qalın və Günaz TV-nin qal.